Delora yenidən sevindirici xəbərlə sizin qarşınızdadır. Evinizə xüsusi yaraşıq və rahatlıq verən yumuşaq mebeli təqdim edirik. Olduqca böyük və möhtəşəm, keyfiyyətli material və aksesuarlarla təchiz edilən, bir göz qırpımında rahat çarpayıya çevrilən bu yumuşaq mebel sizi dostlarınızla və sevdiklərinizlə bir araya toplayacaq. İndi yalnız Delora'da bu mebeli şok edici ucuz qiymətə, cəmi 690 manata nəqd və ya faizsiz, hissə isə ödənişlə ala bilərsiz. Bəli, cəmi 690 manata. Maraqlıdırsa, zəng edin və məlumat alın. Telefon 012 464 73 54.